kimsesiz, yersiz bir insanım. 14 ilde 15'inde legislatif penisi Allah'ım benim penisiyem Zeynep Nazır. Sahil Babayev dayandırıb. Kanalımıza Ağdam rayonundan Rövşən Zamanov müraciət edərək deyir ki, o ikinci qrup 50 ildir və 14 ildir pensiya alırdı. İndi isə onun pensiyası kəsilib. Şikayətçi bildirir ki, onun heç bir yerdən gəliri yoxdur. Pensiyası kəsildikdən sonra isə qonşusunun ona baxdığını deyir. Vətəndaş ölkə başçısı İlham Əliyev və vaqiyyatı qurumlara müraciət edərək kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Zamanov Rövşən İbrahim oğlu, 2-ci qrup əlil Ağdam rayonu Quzanlı qəsəbəsində məskunlaşmışam. Kimsəsiz, yersiz bir insanam. 14 ildə 15-ci legislatif penisiya Allah mənim penisiyam Zeynep Nazır Sahil Babayev dayandırıb. Kağızları yolluyorlar imtina gəlir ki, gəlsin Bakıya. Mənim Bakıya gəlmək imkanım yoxdur. 30% yerimək məhdudiyyətim var. Gətirənim yox, eləyənim yox. Kimsəsiz bir insanım. Cənab Nazır, Sahil Babayev, sizdən artıq dərəcədə xahiş edirəm. Mənim bu işimlə məşğul olunmağa bir yaxşı cavab yoldur. Hörmətli Cənab Prezidentimiz, Ali Başkan komandamız, İlham Əliyev cənablarına xahiş edirəm. Mənim kimi kimsəsizə, yersizə köməkli eləsin. O çox xeyirxah insandır. Bir ilə sabığa çörək pulum yoxdur. Qalmışam evin altında tək. Qonum qonşu nə versə odur. Verməsələr qalılam belə. Artıq dərəcədə xahiş edirəm dövlət məmurlarına, Azərbaycanın imkanlı şəxslərinə. Mənim bu işimlə tezliklə məşğul olsunlar. Özümü intihar eləmək istəyirəm. Çörək almağa pulum yoxdur. Mənim bu penisiya işimi tezliklə həll edin.